Bilirsən mi, Qadın Kimdir şeirini yaranmağı da çox maraqlı oldu. Deməli, əslində o şeir deyildi, o mətindir. Və 8 Mart tərəfəsində, ardasa 2017-18-ci illərdə istədim ki, qadınlara, xanımlara bir hədiyə olaraq bir mətin seçimi səsləndirim. Və o türk müəllif türkdür, adı yadımdan çıxıb, yəni onlarda daha çox geniş gəlmişdi və onu bizim dillə tərcümə eləyib mən səsləndirdim. Və həm də baxdım ki, bizim xanımların özünə məxsusluğu var, hansı ki, o mətində çalışdım ki, o məqamları da qeyd edeyim. Və elə həmin ildən bugünə qədər o Bilirsən mi qadın şeiri. Qadınların o yaralı mövzusudur. Bən çox xanımlar özlərini tapdılar orada. Hətta mən deyim ki, təkcə xanımlar yox. Bəzən elə bir məqamlar olur ki, orada bəylər də yaxınlaşırlar ki, Bilirsən mi qadın kimdir şeiri bizim həyatımızda xüsusi bir yer tutur. Ya onun vasitəsindən kiməsə ürəklərini açıblar, ya bir tanışlığa səbəb olub. Təbii ki, bu şeylər çox xoşdur mənə, sevindirici məqamdır. Çox maraqlı.